daha çox xəstələrimizi düşündürən və bəlkə də xəstələrimizdə ilk gördükdə çox da ciddiyə almadıqları bir problemdir əslində bu. Qaraciyər yağlanması hər kəsdə var və müalicəyə ehtiyac yoxdur deyə düşünülür. Digər qaraciyər xəstəlikləri kimi, qaraciyər yağlanması olan xəstələrdə də, steatohepatiti olan xəstələrdə də qaraciyər sirrozu və qaraciyər xərçəngi əmələ gəlir. Qaraciyər sirrozu olmuş xəstələrdə hətta qaraciyər yağlanmasının müalicəsi çox çətin gedir. Bu xəstələrimizi qaraciyər sirrozu eləməmiş, qaraciyər xərçəngi eləməmişsə də belə, xəstələrimizdə ciddi metabolitik sindrom yaradar. Qaraciyər yağlanması olan xəstələrdə ən əsas kardioloji, ürək problemləri yarada bilir ki, bu xəstələrimizdə daha çox xolesterolların və triqliseridin yüksəlməsi ilə hipertenziya, təzyiqin davamlı yüksək olması və sonunda xəstələrdə stenokardiya, damar tıxanıqlarına gətirib çıxarda bilirlər. Və bunlar daha çox infarktla nəticələnir.